20 yanvar faciəsinin 34-cü il dönümüdür. 34 il öncə Azərbaycan Qarabağda erməni işğali ilə mübarizə aparırdı. Paytaxt Bakı şəhəri isə bu təcavüzə havadarlıq edən SSRİ-yə etiraz edirdi. Qarbaçovun erməni pərəstliyi isə Qarabağdakı vəhşiliklərlə çərçivələnmədi və Kreml Bakıya qoşun yeritdi. Küləklər şəhərində Sovet əcəli əsməyə başladı. Tərkibində ermənilərin də olduğu Rus desant dəstələri körpə, ahıl, qadın, kişi fərqi qoymadan əliyalın əhaliyə divan tutdu. Xalq Qarabağ və azadlıq şüarları ilə tankların önünə atıldı və Sovet əsarətinin qarşısını kəsməyə çalışdı. Yaralılar da oldu, şəhidlik zirvəsinə ucalanlar da. Tarixə qanlı yanvar kimi düşən bu tarixdə 150-yə yaxın azərbaycanlı Sovet vandalizminin qurbanı oldu. Minə yaxın insan yaralandı, əsassız formada həbs edilənlər də oldu. 1990-cı il Sovet KGB-sinin hələ vahimə yaradan vaxtları idi deyə bu qanlı olaya çoxları sustu. Ulu Öndər Heydər Əliyev isə kütləvi qırğından cəmi bir gün sonra bu qətliamı törədən imperiyanın paytaxtı Moskvada Qarbaçov rejiminin cinayətlərini qətiyyətlə pislədi. Şitayətə antigumannım, antidemokratiçnım, protivopravnım aktım приведшим к тяжелым последствиям. Люди в Азербайджане, руководство в Азербайджане, которые приняли такое решение, должны нести ответственность за это. И прежде всего должен нести ответственность перед своим народом визиров, который удрал вчера из Азербайджана. Должны нести ответственность те, кто дезинформировал высшее политическое руководство страны. Я считаю, что высшее политическое руководство страны не имело достаточно правильной, объективной информации. И оно было введено в заблуждение, в результате чего-то было принято такое решение. Я считаю, что все эти люди должны нести наказание. Вот все, что я хотел сказать. СССР-нин 20 январ кыргыны daha çox insanın həyatına son qoya bilərdi. Amma azərbaycanlılar tankların, pulemyotların qarşısına sət kimi çəkildi. Soyqırma gələn Sovet donanmasının qarşısını isə azərbaycanlı dənizçilər aldı. Bakı buxtası Sovet hərbi gəmilərinin üzünə bağlandı. Bu şücayəti göstərən kapitanlardan biri də Məzahir Niftiyevdir. Sahildən bizə məlumat verdilər ki, hərbi gəmilərlə ölüləri dənizə dökmək istəyirlər. O yüzden bizim denizciler de, gemiler de hərbi gemilerin karşısını kanallarda karşısına aldılar ve hərbi gemilerin çıkmasına imkan vermediler. Yani bu zaman hərbi gemilerden bizim gemilere gülləbaran etdiler. Bütün bunlara baxmayaraq denizciler geri çekilmediler. Hərbi gemiler məcbur olub geri qayıtdı. Bu qanlı hadisələrdən illər keçsə də uzaq səfərlər kapitanı hər dəfə xatırlayanda gözləri yaşarır və bu faciəni törədənlərə nifrətini bildirir. Bu hadisələrin bir şahidi kimi mənim üçün bir qədər ağırdı bunu danışmaq. Bu hadisələrdən sonra 40-a yaxın dənizçini həbs etdilər. Rusiyanın müxtəlif hərbi həbsxanalarına göndərdilər və burada onun hadisələrdən sonra da hərbiçilər gəmilərə daxil olub dənizçilərə bəzi işgəncələr də verdilər. SSRİ bu nifaq salan hücumla Azərbaycanı ittifaqın dəmir barmaqları arxasında saxlamağa çalışdı. İndi ümumxalq hüzün günü kimi anılan tarix həm də müstəqilliyə gedən yolun kulminasiyası ümumxalq azadlıq günü idi. 1990-cı il qətliamından bir il sonra Azərbaycan müstəqil olsa da Sovet avanturalarının qalıqları, işğal faktorları hələ qalmışdı. Artıq ərazi bütövlüyü tam bərpa olunmuş, şəhid qanı yerdə qalmayan Azərbaycanda yaşayırıq. Bu dünyada bu anı yaşaya bilməyənlərin isə ruhu o dünyada şaddır. Azərbaycanın azadlığı və ərazi bütövlüyü uğrunda mübarizə tarixinə qəhrəmanlıq səhifəsi kimi daxil olan 20 yanvar faciəsinin törədilməsindən 34 il ötür və artıq 34 ildir ki, Azərbaycan xalqı bizə qarşı törədilən bu amansız faciəni nə unudur, nə də unutdurur. Amma biz artıq 4 ildir ki, bu müqəddəs and yerimiz olan Şəhidlər Xiyabanına alnı açıq, üzü ağ daxil oluruq. Çünki bizim bu məzarlarda uyuyan qəhrəman oğul və qızlarımıza deməyə bir sözümüz var. Ruhunuz şad olsun, rahat uyuyun, çünki qisasınız alındı. Onu da qeyd edək ki, xalqımızın qan yaddaşında əbədi yaşayacaq 20 yanvar faciəsi Respublikamızda hər il ümumxalq hüzün günü kimi qeyd edilir. Aytən Sakit qızı, Rasim Bəhrami, APA Televiziyası.